Salamlayıram bütün bülbülə əhlini. Burada olanlar öz yerində, indi hal-hazırda bizi Xəzər televiziyası vasitəsilə izləyən bütün bülbülə cəmadını və eləcə də Azərbaycanımıza qucaq dolu bir salam göndərək alqışlarımızla hər biriniz xoş gəlmişsiniz. Fərbi, səni təbrik edirəm. Sağ ol, Fərda, çox sağ ol. Zaur başda olmaqla bütün Xəzər televiziyasının rəhbərliyindən tutmuş operatoruna kimi hər kəsi salamlayırıq. Səni də təbrik edirəm. Bir adam ki, ayın biri anadan ola. Yəni, ancaq belə də olmalıydı, başqa variant yox. Anadan olanda inanıblar, heç olmaz. Mən inanmıram ki, zəng vururlar. Oğlan oldu. Əş, sən Allah bəsdi qutar görək. Amma yenə sənətdə öz sözü dedin, yenə cəmat anladmadın, yenə sağ ol. Ay, min oqqa çıxsın sınağından sənin, yenə də qaçmaram qabağından sənin. Min oqqa çıxsın sınağından sənin, yenə də qaçmaram qabağından sənin. Ay, ay, cavur çəkir bizləri ekrana, göstərəcək bütün Azərbaycana. Ay, Pərviz, gəl sən də dinən meyxana, bura yığışmışıq sorağından sənin. Bura yığışmışıq sorağından sənin. Min oqqa çıxsın sınağından sənin. Yenə də qaçmaram qabağından sənin. Leyli, can, leyli, bir dayan, leyli. Leyli, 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 bir dayan, leyli. Digirəm. Xoşum gəlmir sənin bu söhbətindən, xod qədərsən alaram surətindən, tutaram dişlərivi kəlbətindən, bir-bir dartaram damağından səni. Olmadı ya, mən sənin qonağına məqib olmur, bəz qərdəşik biz. Min oqqa çıxsın sınağından sənin, yenə də qaçmaram qabağından sənin. Öz kəndində sən özvi göstərginən, öz kəndində sən özvi göstərginən. Lal diyanma cavabımı qaytərginən, biraz da mikrofonu və xod verginən. Səsin gəlir şor qırağından sənin, səsin gəlir şor qırağından. Hələ bilirsə tanımırıq, səsin gəlir şor qırağından sənin. Həmin oqqa çıxsın sınağından sənin. Urfalısan Urfalı, cancanadır cancana. Urfalısan Urfalı. Özən meydanı belə götürülür. Ay, meydanı sən götür, bu zür dirsəlir. Hər bir kesən öz adıyla yüksəlir. Ay, Fərdan, mənim sesim zor gəlir. Problemim var qulağından sənin. Problemim var qulağından sənin. Tutup tartıp. Ay, min oqqa çıxsın sınağından sənin, yenə də qaçmaram qabağından sənin. Ayına vurardım səni bu söz üstə, sən yapışardın asfalta üz üstə. Sonra da qaldırıb qoyub diz üstə, şilləliyərdim yanağından sənin. Şilləliyərdim yanağından sənin, o sənin alma gözlərin. Sənin olsun, sənin olsun, o sənin bal dodaqların. Sənin olsun, sənin olsun, ay, min oqqa çıxsın sınağından sənin, yenə də qaçmaram qabağından sənin. Bunlar məni yandırırlar, yaxırlar, bir iş görən kimi başıma qaxırlar. Para gedirsən, yortullar, bıraxırlar, mən nəcə vırım yamağından sənin, mən nə qədə vırım yamağından sənin. Ey, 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 ey! Olmadı ki, sən qardaşsan, ha, qardaşım da mənim. Ey, min oqqa çıxsın sınağından sənin, yenə də qaçmaram qabağından sənin. Ötən günləri salginə yadı var, Fərdə satıb həmməşə imdadı var. Bugün qulaq asmasan ustadı var, tutub dartaram qulağından sənin. Tutub dartaram qulağından sənin. Ay, min oqqa çıxsın sınağından sənin, yenə də qaçmaram qabağından. Yenə də qaçmaram qabağından. Sağ ol, alqışlayaq Fərdanı bir dənə. Ağa Mirzə, valla deyir. Ay, təşəkkürlər. Valla bəzlərinə yaxşı düşünürsünüz. Minnətdaram, təşəkkür edin. Bir daha təbrik edin. Sağ ol, təbrik edin. Mən bəzlərinə evdə hazırlayıb gəlmişdim. Alqışlar. Sağ ol, təbrik edin. Bu evdə hazırlayıb gəlib, ona görə belə deyir. Yoxsa? Olmadı ki, bir dəqiqə az birində deyir ki, yəni problem yoxdur. Dilsin uşaqlar. Yaxşı deyim, bir mən. Bulaqdır, bulaq qaynır. Digən varsa çıxsın meydana, yəkib becərrəm səni mən bax kimi, şumluyaram bala-bala torpaq kimi. Yəkib becərrəm səni mən bax kimi, şumluyaram bala-bala torpaq kimi. Ay, dediklərimi salma günəm beynüvə, dediklərimi salma günəm beynüvə, gülməyim gəlir baxanda əynüvə, gəlib dırmaşaram sənin çiynüvə, qopardaram qulağı. Bu bir zarafat idi, yəni yarpaq kimi.
Sadəcə olaraq çox dərinə getmədi, çünki aparıcıdır. Efirə verməz qalarıq ortalıqda.